Payız-qış mövsümü ilə əlaqədar noyabrın 1-dən Respublikanın dağ və dağətəyi ərazilərində, 15-dən isə digər bölgələrdə yerləşən məktəbə qədər və ümumi təhsil müəssisələrinin istiliklə təmin olunması prosesinə başlanılıb. Elm və Təhsil Nazirliyinin Təhsil İslahatlarının Koordinasiyası Sektorunun müdiri Leyla Xəlilova media üçün keçirilən briefingdə qeyd edib ki, ölkə ərazisində fəaliyyət göstərən məktəbə qədər və ümumi təhsil müəssisələrinin 62%-ində istilik təminatı mərkəzləşdirilmiş qaydada həyata keçirilir. Cari ilin avqust ayından etibarən artıq təhsil müəssisələrində, həm məktəbə qədər, həm də ümumi təhsil müəssisələrində yoxlama və monitoring işlərinə başlanmışdır. Bununla əlaqədar Azəriqazla birlikdə 1-20 oktyabr tarixlərini əhatə edən bir test rejimi aparılmış və test rejimində təhsil müəssisələri mavi yanacaqla təmin olunmuşdur. Bu da ümumilikdə təhsil müəssisələrində istilik təminatının vəziyyəti ilə bağlı monitorinqlərin sürətləndirilməsinə kömək etmiş və problemlərin həllini biraz daha qısa müddətdə təmin etməyə səbəb olmuşdur. Yoxlamalar zamanı aşkar edilən bir sıra problemlərin həllinə artıq cari ilin sentyabr ayından başlanmışdır. Bununla əlaqədar məktəbə qədər və ümumi təhsil müəssisələrində işlər artıq 3 ay yaxındır davam etdirilir və bu müddət ərzində 1600 təhsil müəssisəsində istilik problemlərinin aradan qaldırılması üçün işlər aparılmağa başlanmışdır. Ümumilikdə Respublika ərazisində 62% təhsil müəssisəsi, bura həm məktəbə qədər, həm ümumi təhsil müəssisələri aiddir. 62% təhsil müəssisəsi mərkəzləşdirilmiş istilik sistemi ilə isinir. Yerdə qalan faiz isə alternativ şəkildə qızdırılır. Bu odun peçləri dizel və yanacaqdan ibarətdir. Ümumilikdə ölkə ərazisində nəzərə alsaq ki, 4200-ə yaxın təhsil müəssisəsi var. Bunlardan 96,7% bugün istiliklə təmin olunub və 1650-yə yaxın məktəbə qədər təhsil müəssisəsi bağça var. Bunların da təxminən 97% tam istiliklə təmin olunub. Amma buna baxmayaraq, istilik verildikdən sonra payız-qış mövsümü davam edərkən müəyyən problemlərlə üzləşə bilərik. Bunlar bəzi texniki məsələlər də ola bilər, bunlar force major hallar da ola bilər. Bununla bağlı ümumiyyətlə mövsüm ərzində işlər davam etdiriləcəkdir və hal-hazırda da intensiv işlər davam etdirilir. Əgər hər hansı məktəbdə Elm və Təhsil Nazirliyinin məlumatı olmadan və yaxud da ki, hansısa bir force major hal yaşanarsa, bununla bağlı Elm və Təhsil Nazirliyinin qaynar xəttinə, 146 qaynar xəttinə müraciət edilə bilər. Bakı şəhəri ərazisindəki məktəblər isə 146-1 qaynar xəttinə müraciət edərək öz məktəblərində yaranmış problemlə bağlı bildirə bilərlər.